Bismillahirrahmanirrahim. Qardaşlar, sizə yeni bir möcüzə göstərəcəm. Bu möcüzə nədir? Deməli, 6236 Quran ayələrinin sayıdır. Bu da buna uyğun gəlir. Bəs bu nədir? İxlas surəsinin hərfləri. İxlas surəsində neçə hərf var? 13 hərf var. Qaf, ləm, hə, əlif, ha, dəl, sad, mim, yə, kəf, nun, fə və vaf hərf. 13 hərf. Bu 13 hərf orada-burada gəlməklə İxlas surəsi yaranıb. İndi məsələ budur ki, Bismillahirrahmanirrahimi. Əgər bax bu Bismillahirrahmanirrahimi əlavə etsək 13 olmur. B hərfi, sin hərfi, ra hərfi də daxil olur, 16 hərf olur. 16 hərf orada-burada gəlməklə İxlas surəsi yaranıb deyirik. Amma Bismillahirrahmanirrahimi daxil etmədən İxlas surəsinin 4 əsas ayəsinə odaqlananda nə olur? 13 hərf orada-burada gəlməklə İxlas surəsi yaranıb. İndi bunun rəqəmsal dəyəri də 6236-nı göstərir. Amma necə? Gəlin bu 13 hərfi bir-bir yazaq. Məsələn, qaf hərfi. Qul kəlməsində qaf hərfi gəlir. Əbcəd dəyəri 100-dür. 100 belə yazılar. Miətun. Təmərbutə hərf deyil, oxumuruq. Mim 40-dır, əlif 1-dir, həmzə də 1-dir. Neçələrdir? 42. Deməli, qaf hərfin əbcədi 100-dür. 100-ə ərəb miətun deyir. Miətunu hesablayanda əbcədlə 42 elədir. İxlas surəsində ləm hərfi də gəlib. Ləm hərfi rəqəmsal dəyəri 30-dur. Bu cür belə göstərim, baxın. Deməli, ləm hərfi 30-dur. Əbcədi sələsun gəlir. Sə hərfi pərtəksə 500-dür. Bu bir sədə 500-dür. Ləm 30-dur. Əlif 1-dir. Vav 6-dır. Nun 50 elədir. 1087. Hə hərfi də İxlas surəsində işlənib. Əbcəd dəyəri 5-dir. 5-i ərəb nə deyər? Xamsətun və yaxud da xamsəh deyər. Xa 600-dür. Mim 40-dır. Sin 60-dır. Elədir 700. İxlas surəsində əlifdə gəlib. Əlifin rəqəmsal dəyəri neçədir? 1-dir. Elə isə gəlin baxaq. Vaf hərfi 6, əlif 1, ha 8, dəl 4, elədir 19. Sonra İxlas surəsində ha hərfdə gəlib. Ha hərfinin rəqəmsal dəyəri 8-dir. 8-ə ərəb səməniyyətun deyər və yaxud da səməniyyət deyər. Sə 500 əbcəd dəyəri, mim 40-dır, əlif 1-dir, nun 50-dir, yə 10-dur. 601 elədir. Fikir verin. Sonra dəl 4-dür, ərbəə gəlir, əlif 1, ra 200, bə 2, əyni 70, təmərbutu oxunmur, 273. Məsələn, tisi'un nə deməkdir? 90 deməkdir. Sad hərfi 90 idi. Ərəb 90-a tisi'un deyər, 586 edir. Çünki tə 400, sin 60, əyni 70, vav 6, əlif, nun 50-dir. Ərbəun 40 deməkdir ərəbcə. Mimin əbcəd dəyəridir 40. Əlif 1, ra 200, bə 2, ən 70, vav 6, nun 50-dir. Rəqəmsal dəyəri neçə elədir? 329. Əşərə nə deməkdir? 10 deməkdir. Ən 70, şin 300, ra 200, elədir 570. Əşrun 20 deməkdir. Ən 70, şin 300, ra 200, vav 6, nun 50, elədir 626. Kəf hərfinin əbcəd dəyəri 20 idi. Nun hərfi 50-dir. Xamsundur. Xa 600, sin 60, mim 40, vav 6, nun 50, elədir 756. Fə hərfinin ərəb 80 deyər. 80-ə biz nətər deyər ərəb? Səmənun deyər. Səmənun nətər olursa? Sə 500, mim 40, əlif 1, nun 50, vav 6, 647. Vaf hərfi yazmırıq.
Cəm elədi 6236. İndi vav hərfini niyə yazmırıq? Axı 13 hərf iştirak edir İxlas surəsində. Bismillahirrahmanirrahim hesablamayanda. Niyə vavı yazmıram? Çünki qardaşlar, vav hərfi İxlas surəsində kəlmədə gəlməyib. Gəlin baxaq görək, gəlib gəlməyib. Fikir verin, qul ərəb dilində deməkdir, hu və o deməkdir. Hu və kişi cinsində o deməkdir. Deyərsə, axı gəldi, gəlmədi. Niyə gəlmədi? Hu və kəlməsi ərəb dilində o deməkdir, kişi cinsinə aiddir. Amma hu və kəlməsində kök kəlmə hədir. Niyə? Dəlil nədir? Nə ilə sübut edirəm? Fikir verin. Allahu la ilahə illə huvəl hayyul qayyum. Ayət-ül Kürsünün ilk cümləsi. Bunu biz belə də oxuya bilərik. Allahu la ilahə illə huvəl hayyul qayyum. Vavdan sonra fəthədən sonra əlif oxumadan ləmə keçə bilərik. Huvəl hayyul qayyum. Cim hərfi deyir ki, keçə bilərsin. Buna deyərlər vəqfi caiz. Yəni, vəqf eləməyə icazə verilir. Amma keçə də bilərsən, vəqf eləyə bilərsən, müstəqilsən, azadsan. Vəqf edilməyə icazə verilir. Amma keçməyə də icazə verilir. Deməli, biz bunu belə də oxuya bilərik. Allahu la ilahə illə hu əl-hayyul qayyum. Əlifin üzərinə fəthə veririk. Deyirik, Allahu la ilahə illə hu. Hu və demirik, Allahu la ilahə illə hu əl-hayyul qayyum. Hər iki variantda oxuya bilərik. Huvəl hayyul qayyum, onda vav oxundu və ya da hu deyirik, vav oxumuruq. Hu və nə idi burada? O deməkdir. Allah, la ilahə, yoxdur tanrı, illə hu, ondan başqa tanrı yoxdur. Və yaxud da Allah, yoxdur ilah, yoxdur tanrı, illə huvəl hayyul qayyum. Həy və qayyum olan, canlı və qoruyan olan, əbəd olan, qoruyan olan, ondan başqa tanrı yoxdur. O Allahdan başqa tanrı yoxdur. Şu həydir, qayyumdur, ondan başqa tanrı yoxdur Allahdan. Yəni, hər ikisində. Amma mənə burada sizə nəyə başa salmaq istəyirəm? Hu və o deməkdir, amma dayanıldı. Niyə vav oxunmadı? Çünki vav kök deyil. İndi nəyə demək istəyirəm? Burada da qul hu Allahu əhəd demirik. Əlbəttə olmaz. Qul hu Allahu əhəd. Amma hu və kəlməsində vav baxmayaraq ki, hu və o deməkdir. Virgülə ifadə edir. Kök deyil. İndi keçdik görək burada ayrı bir İxlas surəsində yenə vav varmı? Ləm yəlid doğmayıb və ləm yulad doğulmayıb. Burada da vav nədir? Virgüldür yenə. Yulad kəlməsində zatən vav oxunmur. Yulad kəlməsinin içində gəlməyinə baxmayaraq zatən dildə oxunmur. Vələm yakun kəlməsində vav yenə virgüldür. Kufuvən deyəsiz, kufuvən tay deməkdir. Burada kəlmənin içində gəldi. İndi məsələ budur ki, bunu kufuvən əhəddə deyə bilərik. Kufuən əhəd də demək olar. Fikir verin, kufuən əhəd. Yəni, vav hərfin oxumadan deyə bilərik. Deməli, bütün bunların hamısında vav hərfi kökdən gəlmədi. Və mən də ona görə burada hesablayanda gördüm ki, bütün hərflər kökəl hərflərdir. Bu hərflər hansınsa hesablamasam əmələ gəlməz, İxlasın köküdür. Bir dənə vav hərfi kök deyil. Onu hesablamadım. Nəticə nə oldu? 6236 gəldi. Yəni, nə deməkdir? İxlas surəsi yeganə surədir ki, Allahdan danışır. İxlasdan başqa elə bir surə yoxdur ki, ancaq Allahdan danışsın. Allahdan danışdığı yerdə İsa'dan, Musadan danışır. Yeganə surə İxlasdır ki, Allahdan danışır. Allah Taala'nın da göndərdiyi kitab hansıdır? Quran-ı Kərim. Neçə ayəsi var? 6236. Bu rəqəmsal dəyərlə göstərilir. Fikir verin.
Yəni ixlasın özündə bir 6236 görsənir. Amma necə baxsaq?